Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar sosial şəbəkə hesablarında paylaşım etdi. Quba soyqırımından 105 il ötür. Soyqırımı qurbanlarının xatirəsi xalqımız tərəfindən yad edilir. Bakı, məşhur səyahət platforması TripAdvisor tərəfindən trend məkanlar siyahısına daxil edildi. Uşaq İncəsənət Festivalına qeydiyyat başa çatdı. Nə qədər uşaq qeydiyyatdan keçdi? Dünyaca məşhur rəssam Leonardo da Vinci'nin əsərləri üzərində aparılan tədqiqatların nəticələri məlum oldu. Yeniliklər nədən ibarətdir? Birinci vitse-prezident Mehriban Əliyeva 31 mart Azərbaycanlıların soyqırımı günü ilə əlaqədar sosial şəbəkə hesablarında paylaşım edib. Paylaşımda deyilir: xalqımıza qarşı törədilmiş cinayətləri unutmayacağıq və tariximizin təhrif olunmasına heç vaxt imkan verməyəcəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Soyqırımlar minlərlə Azərbaycanlıların siyasi məqsədə çatmaq üçün xüsusi amansızlıqla qətlə yetirildiyi cinayətlərdir. 200 illik tarix boyu Azərbaycan bu faciəni dəfələrlə yaşayıb. Quba soyqırımı kütləvi qırğınları Azərbaycan tarixinin ən qanlı səhifələrindəndir. Bugün Quba soyqırımının 105-ci il dönümüdür. Ancaq belə təəssürat var ki, o faciələr dünən yaşanıb. Çünki bugün də 105 il əvvəl olduğu kimi erməni cinayətkarları tərəfindən törədilən qara məqsədli planların qarşısını almaq üçün mübarizə aparır Azərbaycan dövləti və xalqı. Əməkdaşımız Aydan Əliyeva bu faciənin törədildiyi ərazilərdə, indiki Quba tarixi memorial kompleksində olub. Reportajı izləyək. İmperialist Rusiyanın himayəsi, Ermənistanın iştirakı, İranın müttəfiqliyi ilə tarix boyu Azərbaycanda bir neçə soyqırım törədilib. Bakı, Şamaxı, Göyçay və digər bölgələrdə törədilən soyqırımlarda məqsəd bir olub: xalqın iradəsini qırmaq, dövlət ərazilərini fərdi maraqlara uyğun istifadə və mənəvi işğal etmək. Yəni, azərbaycanlıların etnik təmizləmə siyasəti. Bu qırğınlar arasında 1918-ci ilin martında törədilən iki Quba və Zəngəzur qırğınları Azərbaycan tarixinin qanı hələ də qurumayan faciəsidir. Qeyd olunan bölgələrdə soyqırım üst-üstə 3 ay davam edib. Zəngəzur soyqırımının başladığı devir elə bir devrə aid edilir ki, Ermənistan dövlət qurulduğu devir idi. Əhalisinin tamamı Azərbaycanlılardan ibarət olan və əhalinin çox sıx bir yaşadığı arazi olan Qarakilsə, Qafan, Meğri və Gorus arazilərini işğal edib və oraları Azərbaycan türklərindən təmizləyib tamamən ərazini erməniləşdirmək üçün niyyəti ilə ciddi bir soyqırım həyata keçiriblər. Martın əvvəllərində Zəngəzurda başlayan soyqırım martın sonlarına doğru Qubada da baş verib və növbəti dəfə yüzlərlə insan işgəncə verilərək öldürülüb. Cinayətin sübutları isə Azərbaycana 2007-ci ildə məlum olur. Belə ki, Qubada stadion tikintisi zamanı təsadüfən kütləvi məzarlıq aşkar edilir və məzarlıq haqqında araşdırma aparmaq üçün işlərə başlanılır. Təhlükə öncəsində 2 arx aşır edilirdi. 2 quyu, deməli, arxlardan 211 ədəd insan kəlləsi aşkar edildi. Onların əksəriyyəti kişilərə, yaşlı kişilərə aid idi, bir də qadınlərə, uşaqlar da vardı. 200-dən bir balaca artıq quyulardadır. İkisi birlikdə, yəni təqiqəncəsində aşkar edilmiş sümlərin, kəllə sümlərin sayı 400-dən biraz yuxarı idi. Quyu və arxların Qudyalçay yaxınlığında seçilməsi təsadüfi deyildi. Ermənilər düşünürdü ki, bu halda cənazə qalıqları çay daşqınında soyqırımın izləri tarixdən silinib gedəcək. Ancaq buna nail ola bilmədilər. Tapılan insan sümüklərini qoruyub saxlamaq, həmçinin erməni vəhşiliyini dünyaya göstərmək üçün 2009-cu il dekabrın 30-unda Azərbaycan Prezidenti İlham Əliyev ərazidə tarix memorial kompleksini tikilməsi haqqında sərəncam imzaladı və Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Quba memorial kompleksi inşa olundu. Burada bir katliam yapılmış və bunun üstü örtülmüş, topraqla örtülmüş. Amma bu o qədər acı bir gerçək ki, o qədər dramatik bir şey ki, bunun nə qədər üstünü örtərsəniz örtün, bu acı gerçək bir gün ortaya çıxar. İşte böyle.
toprağı deler ve yüzeye çıkar. Bunu anlatmaya çalıştık. Kompleks 3,5 hektar ərazini əhatə edir. Xatirə, abidə, simvolik məzarlıq, soyqırım müzeyi, bayraq meydanı və informasiya mərkəzlərindən ibarətdir. Yerin altındakı bu galeri, bu lahit ölen insanların anısına büyük bir lahit koyduk buraya ve biz bu mezarlık bulunana kadar, bu katliam ortaya çıkana kadar bu insanların ruhlarının hapsolduğunu düşünüyorduk. Ama artık bu gerçek ortaya çıktı ve onların anısına bir lahit yapıyoruz buraya ve onların da ruhlarının artık serbest kaldığını, buradan gökyüzüne çıktığını anlatmaya çalışıyoruz burada. Öldürülen insanların hatirelerini ebedileştirme məqsədiyle komplekste simvolik mezardaşları koyulub ki, bu daşlar da özünde bir məna kəsb edir. Küçük ölçüde olan daşlar uşağların, orta ölçüde olan daşlar cavanların, büyük ölçüde olan daşlar ise yaşlı insanların öldürüldüğünü bildirir. Ziyarətə gələn turistlər Azərbaycana qarşı törədilən soyqırım cinayətləri haqqında dəqiq informasiya verilməsi üçün kompleksdə 3 dildə məlumat lövhələri quraşdırılıb. Qeyd edək ki, müstəqillik dönəminin son 25 ili 31 mart Azərbaycanda soyqırım günü kimi qeyd edilir. Bu tarixin xüsusi qeyd edilməsi isə Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövləti və xalqı qarşısında böyük xidmətlərindən biridir. Ulu Öndərin 1998-ci il martın 26-sında imzaladığı Azərbaycanlıların soyqırımı haqqında fərmansa, erməni millətçilərinin hərəkətlərinə verilən ilk dolğun və hərtərəfli hüquqi siyasi qiymətdir. Bu fərman Azərbaycanın indiki və gələcək nəsillərinin milli yaddaşının qorunması baxımından proqramda hesab olunur. 1918-ci ildə Bolşevik erməni silahlı dəstələrinin Azərbaycan torpaqlarında həyata keçirdikləri kütləvi qırğınlar nəticəsində həlak olan 10 minlərlə Azərbaycanlının xatirəsi bugün də Qubada. Soyqırımı memorial kompleksində yad edilir. Əməkdaşımız Sabir Bilalov Quba memorial kompleksində birbaşa bağlantıdadır. Salam Sabir, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Canlı yayıma Quba Memorial Kompleksində yerləşən bəzi nümunələri göstərməklə başlamaq istərdim. Burada süngü, sonra Çar Rusiyası dövründə istifadə olunan tüfəng, tapanca, zəncirlər və digər alətlər yığılıb saxlanılıb. İlk baxışda bunlar tarixi eksponat kimi görünsə də, əslində bunların hər biri 1918-ci ildə Mars soyqırımında soydaşlarımızın qətlə yetirilməsində istifadə olunan alətlərdir. Məhz bu şəkildə bu alətlər vasitəsilə onlar güllələnib, qətlə yetirilib və kütləvi qırğın törədilib. Burada həm də mismarlar, zəncirlər var. Bu zəncirlər, mismarlar isə xüsusi amansızlıqla öldürülən şəxslərin tapıldığı kütləvi məzarlıqdan aşkarlanıb. Hansı ki, bizə artıq məlumdur ki, faktlar var ki, həmin şəxslər öldürülərkən onlara müxtəlif işgəncələr verilib və onlar çox ağır şəraitdə saxlanılıb, ağır şəraitdə öldürülüb və əzab əziyyətlə öldürülüblər. Ümumiyyətlə, memorial kompleksi ziyarət davam edir. Səhər saatlarından başlayan ziyarət indi də davam edir və hər kəs bura gələrək, Bakıdan, müxtəlif regionlardan, Qubanın özündən bura gələrək faciə qurbanlarının xatirələrini yad edirlər. Bizim isə bu saata çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Sabir. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Sabir Bilalov idi. Erməni vəhşiliyindən söz düşmüşkən, törətdikləri terrorun qurbanı olan novator bəstəkar Cazmen, xalq artisti Rafiq Babayevdən də danışaq. Doğum günü mart soyqırımı tarixinə təsadüf edən sənətkar barədə söz açmağımız təsadüfi deyil. O, 1994-cü ildə Bakı metrosunda ermənilər tərəfindən törədilmiş terrorun qurbanı olub. 87-ci doğum günündə sənətkarın həyat və yaradıcılıq yoluna əməkdaşımız Xəyalə Qulyeva nəzər salıb. Caz musiqisinə böyük həvəsi və istedadı onun gələcək həyat yolunu müəyyən edir. Musiqi məktəbinin buraxılış imtihanında klasik musiqidən əlavə, Amerikalı caz piyanoçusu Bill Evans'ın kompozisiyasını ifa edən Rafiq Babayev bu addımı ilə görkəmli bəstəkar Fikrət Əmirovun rəğbətini qazanır və caz dünyasına ilk addımlarını atır.
Ötən əsrin 60-cı illərində ikinci baharını yaşayan milli caz Rafiq Babayevin töhfələri ilə səsini bir daha bütün dünyaya çatdırır. 1965-ci ildə o, Qaya Caz Vokal İnstrumental Ansamblının musiqi rəhbəri təyin edilir. Sənətkar ayrı-ayrı vaxtlarda mahnı teatrının musiqi rəhbəri, Estrada Simfonik Orkestrinin bədii rəhbəri və dirijoru kimi çalışır. Yaratdığı musiqi kollektivlərində gənc və istedadlı musiqiçilərin üzə çıxması üçün əlindən gələni əsirgəmir. Milli musiqini cazla sintez edərək ona yeni nəfəs verən istedadlı bəstəkar 20-dən çox bədii və sənətli ekran əsərinə, həmçinin cizgi filminə də musiqi bəstələyib. Həyat yolu Rəşid Behbudov, Vaqif Mustafazadə, Müslüm Maqamayev kimi görkəmli simalarla kəsişən Rafiq Babayevin hər tərəfli şəxsiyyəti yeni musiqiçilər nəsli üçün də ilham mənbəyidir. İzlədim, günah tək, izlədim, gizlədim. 1993-cü ildə çəkilmiş Təhminə və Zaur filminin soundtrack-ı olan Əlvida kompozisiyasına sonralar bir çoxları müraciət etsə də, Rafiq Babayevin ifasında təkrar olunmazdı. Lakin dünyanın lənətlədiyi terror bu böyük sənətkarın həyatına da son qoydu. 1994-cü ildə Bakı metrosunda törədilmiş terror nəticəsində həlak olanlar arasında Rafiq Babayevin də adı var idi. Ömründə ilk və son dəfə yer altına inən dahi sənətkar həyata elə ordaca Əlvida dedi. Elvida, o günler ulusu, geceler elvida. Xəyalə Quliyeva, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Qarabağın əzəli həqiqətlərinin, 30 illik işğal faciəsinin və azadlıq tarixinin əks olunduğu yeni film təqdim edilib. Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin ərsəyə gətirdiyi ekran işi Qarabağnamə qrafik dastanı əsasında çəkilib və tarixi faktlara əsaslanıb. Film barədə daha ətraflı Gülnaz Hacıyeva məlumat verəcək. Nizami Kino Mərkəzində Azərbaycan Telefilm Yaradıcılıq Birliyinin istehsalı olan yeni sənətli filmin təqdimatı keçirildi. Xalq rəssamı Arif Hüseynovun Qarabağnamə adlı silsilə əsərləri və Qarabağnamə tarixin səhvələri kitabının motivləri əsasında çəkilən ekran işi Azərbaycan televiziyasının Qarabağ tarixinin və mədəniyyətin təbliği istiqamətindəki növbəti uğurlu layihəsidir. Son dövrlər Azərbaycan televiziyası yeni inkişaf mərhələsinə qədəm qoyub, yeni inkişaf mərhələsinin əsas göstəricilərindən də biri yeni sənətli filmlərin, yeni seriyaların çəkilişi ilə əlaqədardır və düşünürəm ki, bu yöndə bizim əldə etdiyimiz uğurlar hamının gözü qarşısındadır və bugünkü sənətli filmdə dediklərimizə bir əyani sübutdur. Çünki Qarabağ mövzusu bizim hər birimiz üçün müqəddəs mövzudur. Bu mövzuda nə qədər material hazırlansa, düşünürəm ki, azdır. Ona görə biz fikirləşdik ki, bu mövzuya əsaslı şəkildə yanaşmaq lazımdır. Ekran işi dəfələrlə Azərbaycanda və xaricdə nümayiş olunub və böyük maraqla qarşılanıb, hətta mükafata da layiq görülüb. Bu filmin əsas ana xətti ondan ibarətdir ki, Arif müəllim əsərləri film boyu aparır, yığır harasa. Adama elə gəlir ki, bu əsərləri harasa aparır, amma tamaşaçı bilmir. Amma nəticədə məlum olur ki, əsərləri Şuşada sərgiləmək üçün aparılır. Və bu bir mesaj idi ki, bu bütün rəssamlar öz əsərlərini Şuşada aparsın, sərgiləsin. Alban Amaras Monastırı. Filmdə Qarabağ tarixinin müxtəlif dövrləri rəssamın əsərləri vasitəsilə çatdırılır. Qrafik tablolar üzərində torpaqlarımızın və mədəniyyətimizin keçmişi, bugünü və gələcəyi haqqında düşüncələr əks olunur. Azərbaycanın şimal sərhədlərini möhkəmləndirir. Qarabağ namədə görünəcək bütün onun tarixi, qədim Alban Azərbaycan dövlətini tutmuş, ta Xocalıya qədər olan hadisələr. Yəni, hələ də tam deyil Qarabağnamə bitib, bitməyib. Dedim, bitməyib. Bu 19-cu ildə olmuşdu. Mən 6 il işləmişəm onu. 20-ci ildə belə bir şey oldu, qələbə gəldi. Mən oraya təzə əsərlər plakat janrında, baş komandan, Azərbaycan əskəri və bu əsərləri oraya əlavə elədim. Qarabağnamə də ki, əlbəttə bütün azərbaycanlıların ürəyidir, Qarabağ. Və mən bilirəm ki, çox gözəl əsərləri var, görmüşəm bu maltıqalarda. Bilirsiniz, təməllasız işləyir. Bir var rəssam nəyə görə seçdiyim, bir də var təməllasız. Filmin direktoru Sahib Heybətov, ssenari müəllifi Sadıq Elcanlı, redaktoru Sevinç İsmailzadə, operatorları Elxan Rüstəmov, Elşən Bədəlov. Ekran işinin təqdimat mərasimində çıxış edən qonaqlar layihə haqqında fikirlərini bölüşdülər. Tarixi həqiqətlərin təbliğində mədəniyyətin ən yaxşı vasitələrdən biri olduğunu dedilər. Həmçinin rəssamın yaradıcılığında vətənpərvərlik mövzularından danışıldı. Bu kimi layihələr
fırsat verir, imkanları daha geniş şekilde artırır ki, Qarabağ həqiqətlərinin, Şuşa həqiqətlərinin daha geniş şekilde yayımlanmasında, daha çok təbliğ olunmasında öz tövbələrini versin. Bu mənada xalq rəssamımız Arif Hüseynovun bu mövzuya, bu şekilde müraciəti, Arif müəllimin yaradıcılığında Qarabağ mövzusun xüsusi bir xətlə keçir. Bu torpaqların azad olunmasının arzusu ilə məsələlər gəlir. Nizami Kino Mərkəzində nümayiş etdirilən ekran işinin daha geniş auditoriyaya çatdırılması nəzərdə tutulur. Gülnaz Hacıyeva, Nemət Məmmədov, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri. Birinci Qarabağ müharibəsi şəhidi Rövşən Cəmalova həsr olunan filmin təqdimatı olub. Son döyüş adlı filmdə qəhrəmanın ailəsi, döyüş yoldaşları onun haqqında xatirələrini bölüşüblər. Şəhidin həyat və qəhrəmanlıq yolu barədə daha ətraflı Seymur Novruzovun video materialında. Canını vətən yolunda sipər edən qəhrəmanlardan olan Rövşən Cəmalov. 1973-cü ildə Ağdam rayonunun Seyidli kəndində anadan olan qəhrəmanımız burada peşə məktəbində oxuyub. Lakin Qarabağda baş verən hadisələrə biganə qala bilmədiyi üçün təhsilini yarımçıq qoyaraq canından çox sevdiyi vətənini qorumağa gedib. Göstərdiyi qəhrəmanlıqlara görə döyüş yoldaşları onu PK Rövşən adlandırırdılar. O həmçinin həvəskar musiqiçi idi. Anası Fatma xanım, Rövşən Cəmalovun evdə həvəskar olaraq istifadə etdiyi nağarasından tutmuş, bütün şəkillərini Milli Azərbaycan Tarixi Muzeyinə bağışlayıb. Milli Azərbaycan Tarixi Muzeyi Qarabağ müharibəsinin gedişində bütün o şəhidlərin, qazilərin materiallarını əksəriyyətini toplayır. Muzeydə bizim hətta Qarabağ müharibəsi fondu da var. Belə material, şəhidlərdən biri də Rövşən Cəmalovdur. Biz onun materiallarının, şəxsi əşyalarının muzeyə toplanmasını təmin eləmişik. Yaşasaydı 50 illik yubileyini qeyd edəcəkdi Rövşən Cəmalov. İndi onunla bağlı xatirələr müxtəlif yazılarda, filmlərdə əks olunur. Son döyüş adlı filmdə də qəhrəmanın keçdiyi həyat yoluna onun ailəsi və yaxınlarının xatirələri ilə nəzər salınır. Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Rövşən Cəmalov ölümündən sonra Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Seymur Novruzov, Nicat Qasımov, Mədəniyyət Xəbərləri. Bakı məşhur səyahət platforması TripAdvisor tərəfindən səyahət üçün üstünlük verilən trend məkanlar siyahısına daxil edilib. Siyahının ilk onluğunda isə 2022-ci ildə ən çox axtarılan ölkələr qərarlaşıb. Mövzunun davamı növbəti sujetdə. TripAdvisor səyahət platformasının web saytındakı dünya üzrə trend məkanlar bölməsində dünyanın 25 müxtəlif ölkəsinin şəhərləri qeyd olunub. Siyahıda Azərbaycan 8-ci yerdə qərarlaşıb. Məqalədə ölkəmizin gəzib görməli yerləri, qədim tikililəri, müasir binaları haqqında məlumat verilib. Platformada Azərbaycanda turistlərin diqqətini cəlb edə biləcək kifayət qədər gözəl məkanların olduğu vurğulanıb. Turizm həvəskarlarına Qobustan Milli Parkı, Bibi Heybət Məscidi, Atəşgah Məbədi, Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət Qorğu haqqında da məlumat verilib. Platformada həmçinin Şamaxı və Qəbələ rayonlarının füsünkar təbiəti, mülayim iqlim şəraiti, burada yerləşən tarixi və memarlıq abidələrindən bəhs olunub. Qeyd edək ki, TripAdvisor turistlər üçün maraqlı məkanları, ən yaxşı hotelləri, yemək üçün uyğun yerləri tövsiyə edir. Hər ay 463 milyon səyahətçiyə xidmət göstərən platformada ziyarətçilər məkanlarla bağlı istifadəçi şərhlərini oxuya və tövsiyələrə uyğun seçimlərini edə bilirlər. Web saytda 8,6 milyon yerləşmə vasitəsi, restoran, hava yolları və gəmi səyahəti haqqında 859 milyondan çox istifadəçi rəyi mövcuddur. Ayşən Bəşirova, Mədəniyyət Xəbərləri. İntibah dövrünün dahi sənətkarlarının uzun illər ərzində ərsəyə gətirdikləri əsərlər bugün də tədqiq olunur. Dövrünün alimi hesab olunan rəssamların tablolarındakı sirlər yüzillər sonra araşdırmaçılar üçün maraq kəsb edir. Belə ki, Leonardo da Vinci, Sandro Botticelli, eləcə də Niderland təsviri sənətinin görkəmli nümayəndəsi Rembrandt van Rijn kimi fırça ustalarının rəsimlərində yeni gizli tərkib aşkarlanıb. Daha ətraflı sonuncu sujetdə. Məşhur rəsimlərindən biri olan Mona Lisa'nın yaradıcısı Leonardo da Vinci öz dövrünün dahi sənətkarlarından biri olub. Təkcə rəssamlıqla məşğul olmayan, eyni zamanda insan və heyvan anatomiyasını dərindən öyrənən da Vinci həm də böyük ixtiraçı idi. Onun kəşf etdiyi sadə mexanizmlər müasir dünyamızın bir çox ixtiralarına ilham mənbəyi olub.
Leonardo yaratdığı işlərdə öz sirlərini gizlətməyi yaxşı bacarırdı. Bugünə kimi aparılan araşdırmalara baxmayaraq, hələ də onun əsərlərində yeniliklər aşkarlanır. Eləcə də intibah dövrünün digər tanınmış nümayəndəsi Sandro Botticelli'nin rəsimlərində müxtəlif alleqoriyaların diqqət mərkəzindədir. Niderlandda rəssamlığın qızıl dövrünün əsas siması Rembrandt van Rijn isə işıq və kölgə ustası hesab edilirdi. Onun insan simalarında emosiyaları təsvir etmə texnikası bugün də öyrənilir. Aparılan yeni tədqiqat nəticəsində Leonardo da Vinci, Sandro Botticelli və Rembrandt van Rijn'in əsərlərini katana köçürərkən istifadə etdikləri gizli bir tərkib aşkarlanıb. Nature Communications elmi jurnalında dərc olunan yeni bir araşdırma məqaləsində bu sənətkarların yağlı boyalarla çəkilmiş rəsimlərində bəzi zülal növləri tapılıb. İntibah dövrünə təsadüf edən sənətkarların xüsusən də yumurta sarısından istifadə etdiyi təsdiq olunub. Yumurta sarısının sənət əsərinə həm estetik baxımdan təsir etdiyi, həm də zamanın çətinliklərinə müqavimət göstərməsində böyük rol oynadığı bildirilir. Yağlı boya rəng keçidləri və rəng intensivliyi üçün yaxşı olsa da, bu boya ilə çəkilmiş rəsimlər ışığa uzun müddət məruz qaldıqda zədələnə bilir. Yumurta sarısında olan antioksidantlar katana köçürülmüş əsərlərin köhnəlməsini və oksidləşməsini gecikdirir. Həmdə xanım Ağayeva, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri. Belə, hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlar idi. Sağ olun, sağlıqla qalın.